Gəlin görək bayram şamı. Bayram şamı. Bayram oldu, heç bilmirəm neyiniyim. Bizim evdə dolu çuval da yoxdur. Xalxın evində plov, çuval, qayğanaq. Dayı, nəyə ki neylənirsiniz? Kireylənməyimiz odur ki, bayramdır da. Gərək evdə hər şey ola, qapında uşağın ət ola, yağ ola. Hər şey pişirəsən, uşaq da ye. Bayramda gərək qəpiyən dolsa verəsən, uşağına yemək alasın. Ki uşaq şartlansın. Şad olsun, yesin içdi, bayram deyil, bayramda gəl uşaq şadlansın. Doğrudan en Novruz da gəlib çıxdı. Bayramın gəlişini deyəsən, ən çox uşaqlar sevinir. O ki, qaldı böyüklərə. Allahın verdiyindən qoyuruq da sırfiyə. Nə lazımdır Allahın verdiyindən? Hə, uruzu verən Allahdır da. Hazırlaşırıq da Allah verəndən, gücümüz çatdığından. Adət analarımıza görə, nə cür var, elə hazırlaşırıq. Novruz nə dünənin, nə də bugünün bayramı deyil. İllərin, əsrlərin bayramıdır. Yəni, müqəddəs olduğu qədər də qədimdir. Onun tarixindən görək, Əzizə xanım nə danışır? Mənim oxuduğum, əldə elədiyim mənbələrə əsasən, Novruz eramızdan, yəni indi 2002-ci ildən, 487 il öncə şərq alimləri, orada ərəblər də olub, türklər də olub, ondan sonra biz türkləri yanı deyəndə, farslar da olub, hindlilər də olub. Bu alimlər yığılıb bir təqvim yaratmaq istəyiblər. Bu, heç kəsin anadan olduğu il deyil, nəsə bir hadisə ilə əlaqədar deyil. Heç bir dövlət başçısı, heç bir ruhani ata, heç kəs dəyişə bilməz bu günü ona görə ki, Allahın yaratdığı gecə ilə gündüzün bərabərləşdiyi, qışın çətin günlərin keçdiyi, baharın gəldiyi günlərlə əlaqədardır. İlk dəfə təqvim birinci ili düşüb çərşənbə gününə. Ona görə o gündə müqəddəsləşib bir növ o dövrünə. Böyük yaradan, insanı yaradan da palçığı dörd ünsürdən ibarətdir insan. Torpaq, su, isti nəfəs və yel. Aşıqlarımızla vücudnamə yazanda deyilər, ab, atəş, xak, baddan yarandım. Yəni, su, od, torpaq və yel. Birinci ünsür sudur. Su çərşənbəsi deyiblər adına. Su çərşənbəsində gedib budağdan qızlar səhər tezdən, gözəl-gözəl geyiniblər, gediblər bulaqlardan, su gətiriblər, evin dörd bir ətrafına çiniyiblər, öz üzlərini də yuyublar. Su çərşənbəsinin xonçasının ortasına balaca bir piyalada həmin gətirilmiş pak sudan qoyublar. İkinci od çərşənbəsidir. Birinci dəfə tonqallar od çərşənbəsində çatılıb, birinci dəfə şamlar yandırılıb, süfrədə hər adamın konçada adına, ailə üzvlərinin bir şam yandırıblar. Üçüncü torpaq çərşənbəsidir. Birinci dəfə torpaq çərşənbəsində buğdanı istədarlar səməni üçün. Torpaq çərşənbəsində də gediblər ayaq dəyməyən yerdən, təmiz torpaqdan bir çimdik gətirib konçanın ortasına qoyublar. Dördüncü yel çərşənbəsidir. Buna ilaxır çərşənbə də deyirlər və bəzi bölgələrimizdə bunu bayramdan da əziz tutulur. Nə üçün? Böyük Allahın nəfəsi, küləklər, səhər yelləri, ağacların tumurcuqlarını tərpədir, yarpaqları açılın, çiçəklər çıxın, bahar gəlir, yeni həyat gəlir. Analarımız bir İlaxır çərşənbədə, daha doğrusu il təfil anında bir duaya bənzər öz ilahilərinə müraciətlə arzularını bildiriblər. Ey qəlblərin tanrısı, ey gözlərin tanrısı, gecələrin tanrısı, gündüzlərin tanrısı, sən ey hal əhvalları düzənləyən ilahi, bizə də bir nəzər sal. Ey könüllər pənahı. Burnuma bayram süfrəsinin iyi gəlir. Burada isə iki qapı var. İndi qalır tapmaq. Hansı evdə süfrə açıblar? Gəlin bu qapını döyək. Bahar xoz gəlibdir Azərbaycana.
Nowruz bayramımız mübarek olsun. Nowruz hoş gelibdir Azerbaycan'a. Nowruz bayramımız mübarek olsun. Mübarek olsun, mübarek olsun. Nowruz bayramımız mübarek olsun. Mübarek olsun, mübarek olsun. Aziz bayramımız mübarek olsun. Bu bayram mükeddes bayramdır. Her evde bu qeyd olunur. Düzdür, indi biz hamımız azdan çoxdan nə tapırıqsa da süfrəmizdə var. Necə deyirlər o, hamısı qadınların üzərinə düşdü ki, elbi ki, əldə şəkər burada, paxlavadır, bunların hamısında satışda çoxdur. Ancaq ki, yenə də özümüz bişirdiyimiz bu müqəddəs bayramı elə bil ki, hiss olunur ki, baharın, yazın gəlişi ilə süfrə bəzəlidir. Nowruz nəsildən nəsilə keçən əmanət bayramdır. Biz bu adəti nənələrimizdən, analarımızdan öyrənmişik. Bundan sonra da öz evladlarımıza öyrətməliyik. Bu bayramda evləri yığışdırırlar, şirniyyat bişirirlər, papaq atırlar, yumurta boyurlar. Biz oğlanların Nowruz bayramında hamımız bir yerdə yığışıb, taxta yığıb, tonqal qalırıq, onun sınıf banırıqsa bir yerdə yeyib papaq atırıq və yumurta döyüşdürürük. Belə Nowruz bayramı keçirdik. Nowruz müqəddəs bayramdır. Və müqəddəslərin müqəddəsi olan Tanrı heç kəsin ocağını bu gündə ruzusuz qoymaz. Siz də Allahın verdiyindən süfrənizə qoyub, baharı qarşılayın. Ömrünüz bahar suları kimi saf, bahar çiçəkləri kimi ətirli olsun deyirik. Nowruz bayramınız mübarək. Nowruz hoş gəlibdir Azərbaycana.